Sabahın oyunundaki irəliləyiş göz önündədir. Yəni Igor Panamaryov. Mən düşünürəm ki, belə davam eləsə, Avrokuboklara vəsiqə qazanmaq üçün lazımı xal ehtiyatını sabah toplaya biləcək. Doğrudan ama bilinmir, yəni baş məşqçi gəlib. Sanki Panamaryov komandadakı gərginliyi aradan qaldırıb. Bayaq da qeyd elədim, komanda daha sərbəst oynayır, özünə daha inam artıb. Baxın, Qarabağ dönən ki oyuna əsas heyətlə çıxmışdı və bunu nəzərə alsaq, bu bir xal sabahın aktivinə yazılmalıdır. Yəni, başqa heyət olsaydı deyə bilərdi ki, hə, Qarabağın ikinci, yaxud ki, yarı əsas, yarı əvəz heyətlə olması buna səbəb oldu. Amma yox, Qarabağ tam heyətlə, əsas heyətlə, hansı ki, çox güman ki, Braqa ilə də oyuna ilə bu heyətlə çıxacaq. Yəni, hesab edirəm ki, bu sabahın hesabına yazmaq lazımdır. Əgər komanda sonuncu dəqiqədə qol buraxmasaydı, ümumiyyətlə qələbə qazana bilərdi. Hər halda bu bir xal da, çoxları təbii ki, bunu gözləmirdi. Əgər mən hesab edirəm ki, mövsümün əvvəlindən komanda belə başlasaydı, indi bəlkə də çempionatda intriqa bir qədər tez ölməzdi. Demək olar ki, intriqa artıq çempionatda ölüb, amma sabah doğrudan da çempionatı yaxşı başlamadı. Məhz belə sabah gözləyirdilər. Bəli, məhz belə, tamamilə doğrudur. Belə sabah gözləyirdik. Yəni, Murad Musayevin geçişindən sonra Igor Panamaryov taktikanı dəyişib. İndi komanda, indi onlar rəqibləri meydanın mərkəzində qarşılayırlar və agresiv pressing yoxdur. Yəni, heyətdə rotasiyalar edilib, elə futbolçular var ki, nadir hallarda heyətə düşürdülər, amma indi Panamaryov onlara tam sərbəstlik verib, onları əvvəldən start heyətinə daxil edib. Yəni, açığı sabah daha çox xoşuma gəldi dünən. Yəni, hətta qol da vurdular, hansı ki, bir neçə santimetr ofsayt məsələsinə görə qol da ləğv olundu.